Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının təşkilat şöbəsinin əməkdaşı Elxan Əliyevin üzərində qurulmuş qondarma məhkəmənin davamı oldu. Mən açığı belə deyək də, razı qaldım ki, imkanım oldu, iştirak elədim. Bu rəzil işin şahidi oldum. İstəyirəm ki, bütün ölkə də bilsin ki, nə qədər həyasızcasına bir iş gücü qoşublar Elxan Əliyevə qarşı. Elxan Əliyev Xalq Cəbhəsinin təşkilat şöbəsindəki dinamik işinə görə, işgüzar olmağına görə hədəfə gəlib və ona qarşı bu işi çox süni şəkildə, çox saxta şəkildə bir iş quraşdırıblar. Elxan Əliyev ali təhsilli olsa da iş tapa bilmirdi. Vasitəçilik eləyirdi alıcı-satıcı işlərində, el arasında maklerliyi deyilən işlə məşğul idi. Demək, hansısa bir öyrədilmiş adamı salıblar ortaya, Elxan Əliyev də digər maklerlərlə birlikdə, indi orada Elxan Əliyevdən başqa iki nəfər adam da mühakimə olunur. Biri sadəcə həmin o müştərini başqa bir torpaq sahibi ilə əlaqələndirib, telefon nömrəsini verib. Heç nədən xəbəri yoxdur, 5 aydır həbsdədir. Digəri isə Nardaran kənd sakinidir, atasından qalan torpağı çatmaq istəyib. Özü də gəlib həmin o quraşdırılmış alıcıya deyib ki, sənədlərim qaydasında deyil. Olan sənədim budur, bələdiyyənin sənədidir. O da deyib, ey, problem yoxdur, mənim adamlarım var, mən düzəldəcəm, həll eləyəcəm. Götürüb pulları verib bunlara, demək, adam öz atasının torpağını satıb, aparıb 3 ay saxlayıblar Kürdəxanda. Yəni, mən hələ Elxan Əliyevin başına gələnləri demirəm. Elxana görə görür, 2 nəfər tamamilə günahsız insana bu zülmü yaşadıblar. Nə var, nə var? Elxan Əliyev burada sadəcə vasitəçilik eləyib, alanla satanın arasında. 3900 manat ona oradan pul qalıb. Onu indi Elxan Əliyev 3 aydır ödəyə bilmir. Həmin o uydurulmuş, quraşdırılmış zərər çəkən yoxdur ortalıqda, tapılmır. Neçənci dəfədir vəkil müraciət edir ki, yaxşı, heç olmasa məhkəmə bizə bir depozit hesabı versin, biz pulu ödəyək. Çünki bu, həmin bu maddi zərərlə bağlı olan işlərdə zərər ödənilibsə, İlham Əliyevin özünün verdiyi fərmana görə artıq azadlıqdan məhrum etmə olmayan cəzalar tətbiq olunmalıdır. Elxan Əliyevi içəridə saxlamağa görə görün nə edirlər, zərər çəkmişi gizlədiblər. Pul qalıb vəkilin əlində aylarla ödəyə bilmir, həmin pulu ödəmək istəyir ki, yaxşı, demirsən ki, güya buna zərər olub, zərər ödənildi. Baxın, eyni modellə, eyni qayda ilə İlham Əliyevin vaxtı ilə nazir təyin elədiyi, idarə rəis təyin elədiyi və milyonları, 10 milyonları mənimsəyən insanlar zərəri ödəyib bəhanəsi ilə evində oturublar. Amma burada makler 3900 manatı sahibinə qaytara bilmir, ona o imkanı vermirlər ki, Xalq Cəbhəsinin funksionerinə bu əziyyəti yaşatsınlar. Və qətiyyən vicdanların narahatı olmur ki, Elxan Əliyevə edilən bu zülmə görə daha 2 nəfər, heç bir suçu olmayan, bir Azərbaycan vətəndaşını da saxlayıblar həbsdə. Təsəvvür edirsiniz, Azərbaycan cəmiyyəti bilməlidir ki, hal-hazırda Azərbaycan xalqına qarşı, onun mübariz kəsiminə qarşı, Xalq Cəbhəsinin fəallarına qarşı, jurnalistlərə qarşı, müxalifətçilərə qarşı həddindən artıq namərd bir mübarizə yolu tutulub. Həddindən artıq qeyri-insani bir yolla mübarizə aparırlar. Azərbaycan xalqının mübarizə ruhunu öldürməkdən ötürü, cəmiyyətdə qorxu yaratmaqdan ötürü, insanları göz görə-görə günün günorta çağında üzlərinə qarşı şərriyirlər. Cəmiyyəti bunu bilməlidir və Azərbaycan cəmiyyəti Tofiq Yaqublu başda olmaqla, Qubadi Badoğlu başda olmaqla, Elxan Əliyev, Əlzamin Salayev, Niyaməddin Əhmədov və bütün siyasi məhbuslara arxaçı durmalıdır. Biz siyasi məhbusların müdafiəsini gücləndirməliyik və Azərbaycan cəmiyyətində də qorxunun möhkəmlənməsinə imkan verməməliyik. Sağ olun, diqqətli. Teşekkür ederim.